Dövlət Neft Fondu Paris'te 135 milyon avro değerli olan daşınmaz əmlak kompleksi alıb. Quba Dibadoğlu bu tipli sermayelerin yatırılmasının effektivliyinə münasibət bildirir. Bilirsiniz, mən ümumiyyətlə Dövlət Neft Fondunun Azərbaycanın mövcud valyuta ehtiyatlarını idarə edilməsindən olan gəlirlərini digər ölkələrlə müqayisə eləyəndə gördüm ki, həqiqətən də, məsələn, Qazaxıstanla müqayisədə Azərbaycan Dövlət Neft Fondunun neft gəlirlərini idarə edilməsindən əldə etdiyi vəsaitlər aşağıdır. Və bunun da əsas səbəblərindən biri ondan ibarət idi ki, uzun müddətdir ki, Dövlət Neft Fondu kifayət qədər riski az olan və eyni zamanda yüksək reytingli əməliyyatlara vəsait yatırırdı və bu Dövlət Neft Fondunun ehtiyatlı siyasəti son nəticədə gəlirlərin faiz dərəcəsində az olmasına, bütövlükdə Azərbaycanın da neft gəlirlərinin idarə edilməsindən qazanclarının cüzi məbləğlərlə ifadə edilməsinə gətirib çıxartmışdı. Bu dəyişiklik çox təəssüf ki, gec verildi. Əslində, vaxtında biz Dövlət Neft Fondunun investisiya siyasətində, Dövlət Neft Fondunun daşınmaz əmlak bazarında investisiyalara və eyni zamanda qızıla və digər inkişaf etməkdə olan ölkələrdəki əməliyyatlara vəsait yönəldilməsini hesab edirəm ki, qarşısındakı bariyerləri çoxdan aradan qaldırmaq idi və bu istiqamətdə Dövlət Neft Fondunun fəaliyyət göstərmə imkanlarını, həm də manevr imkanlarını genişləndirmək mümkündür. Konkret olaraq dediyiniz əmlaka gəlincə, təbii ki, bu istiqamətdə hesab edirəm ki, Dövlət Neft Fondu ictimaiyyəti daha geniş məlumatlarla təmin etməlidir. Çünki bu neft pulları hesabına həyata keçirilən bir sövdələşmədir. Ümumiyyətlə, onun real bazar dəyəri və eyni zamanda onun alış kontraktı ilə əlaqədar olaraq müəyyən də şəffaflıq yaradılmalıdır. Təbii ki, bugün Avropa zonasında əmlakın dəyərsizləşməsi bir prosesi gedir, amma məsələ bundan ibarətdir ki, növbəti illərlə bağlı proqnozlar da göstərir ki, Avrozonada hələ bundan sonra da böhran davam edəcək. Ona görə Dövlət Neft Fondunun bu əməliyyatını həm də mən riskli əməliyyat kimi dəyərləndirə bilərəm və hesab edirəm ki, növbəti ildə Avrozonanın böhrandan çıxmaq imkanlarının, şanslarının az olması belə bir deməli böyük bir əməliyyatın həyata keçirilməsi kifayət qədər riskli addım kimi qiymətləndirilə bilər. Amma istənilən halda bu istiqamətdə Dövlət Neft Fondunun qoyuluşlarının son nəticədə, yəni ola bilər ki, birindən uduşlar olacaq, başqa birisindən itkilər olacaq, amma son nəticədə mən inanıram ki, o pozitiv nəticələr verəcək və bütövlükdə neft gəlirlərinin idarə edilməsindən daxil olmalar əvvəlkilərlə müqayisədə artacaqdır. Bu baxımdan yəni Dövlət Neft Fondunun bu siyasəti mövcud qanunvericiliyə uyğundur, amma yenə də bu istiqamətdə əlavə açıqlamalar və xüsusilə də vətəndaş cəmiyyətinin monitoring imkanları və yeni informasiyalara çıxış çox vacibdir və düşünürəm ki, xüsusilə də mədən sənayesində şəffaflığın artırılması koalisiyası belə məsələləri diqqətdə saxlamalıdır və Dövlət Neft Fondunun kifayət qədər böyük məbləğdə əməliyyatları vətəndaş nəzarəti, ictimai nəzarət altında olmalıdır.